Çok hürmetli prezidentimiz, Ali Başkomandanımız İlham Əliyev ve onun hanımı Mehriban hanıma minnettarız ki, bizi Maşar kəndinə çektirdiği asfalta göre hem ona minnettarız. Ama burada yol çekenler, elə biləsən ki bizim kışını görmüyorlar. Neçə dəfələrlə demişik, deyir, o biz zihdəli yol idarəsininkidir. Xahiş edirik ki, senden çok çok, xahiş edirik, biz burada 30 nəfər, uşaq var burada, məktəbə gedir, bir insan var, bax, yollar bu vəziyyətdədir. Gedir, gələ bilmirlər, qış olanda buraya yol çəkilmiş. Senden çok çok xahiş edirik ki, bizim bu yol çəkilməyinə köməkliyi göstərəsiniz. Fatih sen yurdumun, zəfər çalan Büyük ordumun, ey qalib, ay qalib, ey qalib sərkərdəsi, Ali Başkomandanım, zəfər çalan, Ali Başkomandanım, bizim İlham babamız, sən, salam Nur Mehribanım, salam Azərbaycanım, Ali Başkomandanım, bizim İlham babamız. Bugün bizim minnettar bizi yaradan Allah daima olsun, sizi yaradan Allah bizim İlham babamız, yanan çırağımızsan, zəfər bağrağımızsan, Azad Azərbaycan, ayrı baş komandanın bizim İlham babamız. Çok değerli İlham babamız, siz biz uşaqların babası, çok qiymətli Mehriban xanım nəvələriniz, biz uşaqların məktəbə getdiyimiz üçün bizə köməklik edin. Bu kənddə köməklik edin. Ne gedə bilmiyorum, yolumuzu düzəltin. Ay İlham baba. Ay.